Evladlığa uşaq götürülmə məsələsi necə tənzimlənir, kimlər götürə bilər, götürərlərsə hansı şərtlər tələb olunur və onlar uşağı götürdükdən sonra o uşağa nəzarət olurmu dövlət tərəfindən? Bax, bu haqda bütün suallara cavab tapacağınız bir sujetimiz var. Hər kəs könlü istədiyi vaxt asanlıqla övladlığa uşaq götürə bilməz. Bunun üçün qanunvericiliyin tələbləri və şərtləri yerinə yetirilməlidir. Proses Ailə Məcələsinin 118-ci maddəsi ilə tənzimlənir. Övladlığa götürmək istəyən valideyn namizədlərlə müsahibələr təşkil olunur. Övladlığa götürülmək istəyən uşaq həmin valideynlərin yanında sınaq müddəti ilə yerləşdirilir və yekunda Sosial Xidmətlər Agentliyi tərəfindən verilən müsbət rəy əsasında həmin valideyn namizədləri məhkəməyə xüsusi icraat qaydasına müraciət edərək qətnamə əsasında övladlığa götürməyə nail ola bilirlər. Bəlli kriteriyalara cavab verməyən şəxslər isə övladlığa uşaq götürmək hüququndan məhrumdular. Kroniki ağır xəstəliklərə, yoluxucu xəstəliklərə düçar olmuş şəxslərin siyahısı mövcuddur. Yəni həmin xəstəliklərlə düçar olmuş şəxslər, əgər nicahda deyirlərsə 16 yaş, nicahdadırlarsa və s. o hallarda 25 yaş həddində əməl olunmursa və yaxud da ki, şəxs cinayət məsuliyyətinə cəlb olunubsa, məhkumluğun ödənilməsinə və götürülməsinə asılı olmayaraq, onlar övladlığa uşaq götürə bilmir. Nicahda olan şəxslərin ən az biri üçün 25 yaş, nicahda olmayanlar üçün isə 30 yaş müəyyənləşdirilmişdir. Ha belə, övladlığa götürmə zamanı nicahda olan şəxslərə və yaşı 55-ə dək olan şəxslərə üstünlük verilir. Övladlığa uşaq götürmək istəyən ailənin sosial vəziyyəti də nəzər alınır. Ailədə adam başına düşən aylıq gəlir. Övladlığa götürüləcək uşaq da nəzərə alınmaqla ailədə yaşayan şəxslərin hər biri üçün yaşayış minimumu qədər müəyyənləşdirilir. Hazırda yaşayış minimumu ölkə üzrə 2023-cü ildən etibarən 246 manat olaraq müəyyənləşdirilmişdir. Övladlığa uşaq götürən ailə psixoloji sarıdan da özünü hazır hiss etməlidir. Bəzən elə olur ki, cütlük qərar verir, övlad götürür və müəyyən müddətdən sonra uşağı geri qaytarır. Qayyumluq ümumiyyətlə elə bir şəxslərə verilməlidir ki, o şəxslərin özlərinin psixoloji durumu tam yerində olsun. Çünki burada əgər ailənin maddi durumu nəzərə alınırsa, orada həmçinin mənəvi tərəflər də nəzərə alınmalıdır. Yaşı nəzərə alınmalıdır, psixoloji olaraq psixoloqla görüşülməlidir. Övladlığa verilməli olan uşağın da qayyumluğa istəyi nəzərə alınmalıdır. Bu işdə də psixoloqların tövsiyəsi əsas götürülməlidir. Ümumiyyətlə, psixoloqlar, pedagoqlar, yəni bacardıqları qədər elə həmin o müəssisələrdə uşaqlarla məşğul olmalıdırlar ki, yəni elə uşaq var ki, özü yəni könüllü olaraq qayyumluğa getmək istəyir. Elə uşaq var ki, bunu istəmir. Gəldilər, məni seçdilər, apardılar. Digər yerdə qalan uşaqları fikirləşin siz, məni seçmədilər. Deməli, mən lazımsızam. Yəni bu düşüncə uşaqlara çox mənfi təsir göstərir. Ümumilikdə Azərbaycanda indiyədək 365 uşaq övladlığa verilib. Onlardan 183 oğlan, 182-si isə qız uşaqlar olub. Övladlığa götürmənin ilk ilində hər rübdə bir dəfə, növbəti illərdə hər ildə bir dəfə uşaq 18 yaşına çatana dək monitorinqlər aparılır. Sosial Xidmətlər Agentliyinin müvafiq əməkdaşı tərəfindən uşağın ailədəki vəziyyəti, sosial, psixoloji, emosional inkişafının səviyyəsi qeyd olunur. Dövlət öz qayğısını əsirgəməsə də hər bir uşağın valideyn himayəsində böyüməsi daha yaxşıdır. Ona görə də övladlığa uşaq götürmək istəyi yaranarsa, özünüzü gələcək valideyn olmağa tam hazır hiss etməlisiniz.